Leksimizden devamını anlayışla vatandaş ümürmetlik vatandaş şunu da kılıp deydi o abdurunu mi deydi o? Her bir kuş uğrulaştırış. Mesela Kıtay hükümeti burayına her bir kuş uğrulaştırış. Ve aralarını her bir iyileştirişten Amerika guman kılıyordu. Bu doğru. Amerika guman kılmışsın mı? Emniyette resimlerdi. Kördü. Kutur bitki çıkar resimlerdi. Kıtay'nın bir yakı sipil. Öyle Gomin'dan da öyle Kıtay sipil salıdığı bir kesili var Bu Kıtay'nın ortak kesili okşaydı. Şu yerlerden sipil saldı. Zembreklerini bitti. Her bir postlarını koydu. Bu her bir iliştiriş. to'r betiga chiqdi 'o biz bi harimiz bo'lmas to'r betiga ko'rdik arbasmr gumon qilmasin bu fakto so'zi bo'yicha bo'lganda amerika armiyasining bu buqitim janubi dengizni charlash elib berishi erkin dengiz qatnashini qo'glash jungu qortilgan emas faqat dengiz qatnashini qoashqartigan emas balki g'arazsiz o'tish bu yo'ldan g'arazsiz o'tish hargiz giz u iogarchilik qilish emas albatta shundoqqu bu yo'ldan g'arazsiz o'tish amrika harbiy parxodini g'arazsiz o'tishi jungu ig'vogarchilik qilganlik emas dedi amrikani so'zinigi deydi xabar yozguchi abtur jungu ishonmaydi va boshqa davlatlarha ishonmaydiu deydi lekin masalnan olqanliq tarifi junguni igilikyu huquqi tajovuz qildimmu yoki qilmadimu degan masala emas

Demək bu yerdə məsələ fəlsəfi yox onda oturğu çıxıb atdı. Amerika deyəndə Ermənistan qoqluğu çə parqotu Brayn girsə demək jungo hökumətinin innovativliyinə təsir etdi bu qaltış gəp ikən bu anda bunu nima də düşəndurışımız mümkün. Məsələn bu yerdə aralı yasağanda, hər biyləşdiganda, askarları əvətəndə və bu yol təsəməkçi bolanda, məsələn sen ötən il 4-cü, 5-ci ilin 20 20-ci 20 günün hətta aşkarın aşkar Asiyadan asiyalıqla özünün işini özü qilish kerak. Amerika Asiyadan çıxdı deyə şor toğluğanda, Xitayçı şor toğluğanda, bu işlərin hamısı aytdı sen əməliyyatı özünün dövlətinin innovodunu, Jungor rəhbərlərinin özünün innovodunu

Бұндақ болғанды кішік көлемді тоқнош пайда болушы не қаққылы болмайды дейді Апты